İsmail Zalov, sənin əmin vardı, dayın vardı, Nehrəmə, yaxşı oğlandılar, alan arvadını sikim mən. Əmin var, dayım var, qardaşım var, ha? Xalam var, bibim var, xalanın ərləri var, hamısının arvadını sikim, var yoxunu sikim, ölüsünü sikim, qızını sikim, nəslini sikim. Bak, körpələr var ya bələkdə, bələkdə, bələyinə töküm. Bələyinə töküm, soska verin, sikimi verim, sənin nəslində nə qədər ingə eləyənlər var, ağzına verim. Bunun nəslində nə qədər kişi varsa, sizin arvadınız, ananızı, bacınızı sikim mən. Ha, bu dallaqdan çörək yiyirə. Ha, bu deməkdən çörək yiyirə, bu oğraşlıqdan çörək yiyirə. Deyirəm, bak, bunun nəslində kim varsa, uzaq qohumları, yaxın qohumları, əmiləri, dayıları, qardaşları, bacıları. Bak, bu İsmail Zalom. Nəslinizi sikim mən, arvadınızı sikim mən. Arvadınız sperma yiyisin sizin. Arvadınızın uşağınızın, o bələkdə olan uşağınızın da ağzına versin.